Salam, sizlə yenə Aqil Rəhimovdur. Bundan əvvəlki videoda yüksək sürətli yollarda distansiyanı nə qədər saxlamaq lazım olduğu barədə danışdıq. İndi isə Ziya Bünyadov prospektinin tıxaclı yerindəyik. Maşınlar yavaş gedir. Distansiya nə qədər olmalıdır? Ən əsas, əvvəlki maşının bamperinin aşağısını görməlisiniz. Yəni qarşıdakı avtomobilin bamperinin aşağısını və yaxud da ki təkərlərin yerə toxunma nöqtəsini görə sürməlisiniz. Bu birinci məsləhət. İkincisi də ki, metre ilə götürsək, sürətin artıq 2də 1-i yox, 3də 1-i qədər olmalıdır ara məsafəsi. Yəni ki, sürətiniz 6 kilometrdirsə 2 metr saxlasaz bəsdir, saatda 3 kilometr gedirsə 1 metr saxlasaz bəsdir. Amma əsas, bu metrəni ölçmək çətindir, əsas qarşıdakı maşının, bu ağ maşının, Nissanın bamperinin aşağısını görsəz və yaxud təkərlərinin yerə toxunma nöqtəsini görsəz, bəs eləyir. Diqqətinizə görə sağ olun.